Herkese salam və kanalıma xoş gəlmisiniz. Özümə zavtraq hazırladım. Nə qədər ki evdə sakitçilikdir. Uşaqlar hələ ki yatırlar və mən çox sevirəm sakitçilikdə səhər yeməyi yeməyə. Sakitcə, tələsmədən, heç kim məndən heç nə istəmir. Zavtraq eləyəcəm. Belə. Çöldə hava yaxşıdır. Külək yoxdur elə bil ki. Buradan baxıram, görsənmir. Yəni ağaclar tərpənmir. Hələ çölə çıxmamışdım, amma çıxmaq lazımdır. Gedib toyuqları yedizdirmək lazımdır. Biraz onlar həyətdə gəzsinlər. Mən də biraz hava alım, təmiz havadan və sonra təzədən evə qalxacam və yavaş-yavaş uşaqlar qalxacaqlar. Onlara səhər yeməyi hazırlayım. Nə isə bir sözlə səhər rutinə başlayacağam. Bu günə də şükür. Pizza üçün xəmir qoyuram və hər dəfə pizza hazırlayanda xəmiri soruşursunuz, içinə nələr əlavə eləmişəm. Deməli, burada 1 stəkan süd, 1 stəkan su, hamısı ilıqdır, yəni soyuq deyil. 1 xörək qaşığı mayonez, 1 çay qaşığı şəkər, hamam, maya və duz. Kim necə xoşlayır da, duz əlavə elədim və indi bura un əlavə eləyəcəm. Un bilmirəm nə qədər gedəcək bura. İndi ələkdən keçirdəcəm və nə qədər lazım olacaq, o qədər də bura əlavə eləyəcəm, xəmir yığacam. Əvvəl xəmiri belə qarışdırıram, qaşıqdır, çəngəldir, fərq eləməz. Belə yaxşı qarışdırıram və artıq ki görürəm ki, bunu qarışdırmaq mümkün deyil və ondan sonra başlayıram əllə xəmiri yığmağa. Xəmir artıq hazırdır, belə yumuşaq oldu. Axırda mən duru yağla üstündən keçdim və indi bunu bağlayacağam və qoyacağam ki, bu şişsin. Düşdüm həyətə, heyvanlarımı yedizdirdim və dedim göstərim sizə. Yadınızdadır, bu dibçəyə mən əkmişdim toxum, göyərti toxumu, sonra pomidor əkdim və güllər. Bəziləri çöldən çıxartmışdım, dedim çoxaldım və yazda onları torpağa əkəcəm ki, çoxlu olsun güllər. Və artıq çıxdı. Bu görsənir ki, kişnişdir. Oradakı hansı göyərtidir bilmirəm hələ ki. Burada pomidor ştili olacaq. Bu adi güllərdir. Belə görsünüz nə qəşəng çıxdı, böyüdü və onları indi yox, indi hələ ki soyuqdur. Havalar isinsin, torpaq isti olsun. Bunları götürüb torpağa əkəcəm. Belə. Bunlar isə sarmaşıq qızıl güllərdir. Bunları Elnur bacısı gildən gətirmişdi və bunları biz bir yer var. Orada arko düzəldirik və onun böyrünə Elnur əkəcək ki, oradan belə qızıl güllər qalxsın. Belə, hələ ki buradadır. Torpağa hələ əkmirik. Qoy biraz torpaq isinsin, sonra əkərik. Və bunlar mənim güllərim. Burada artıq çiçək açmaq istəyir, görürsünüz. Belə, görək nə olacaq. Göyərti baxın buna görə xoşlamıram əkməyə. Çünki gec çıxır. Həm də ki belə nazik xırda olur. Və bu çıxana kimi mən 100 dəfə dükandan alıram. Belə, ona görə xoşlamıram da bunları əkməyə. İndi misal üçün güllər, gözəllikdir, ağaclar, meyvədir. Sonra bu toxum ştillər yaxşı tərəvəzlər çıxacaq. Amma bu göyərti elə bir şeydir ki, tez-tez bunları işlədirsən də. Və bunlar belə gec çıxanda əsəb oluram. Nəsə, indi bunları hamısını sulayım qəşəng. Nə deyir, dibində su az qalıb. Bunları sulayım. Gedim bura su töküm. Sulayım və qalxım evə yavaş-yavaş. Biraz həyətdə iş gördüm, təmizlik işi görmüşdüm və evə qalxanda gördüm ki, artıq xəmir məndə qalxmışdı və başladım pizza hazırlamağa. Bu qədər xəmirdən məndə 3 dənə pizza oldu. Nə qədər çalışsam, xəmiri biraz çox eləyim, pizza biraz çox olsun, səhərə də qalsın, amma məndə heç vaxt alınmır. Çünki əl artıq öyrəşib bu qədər xəmir qoymağa. Xəmiri yığanda fikirləşirəm ki, yəqin ki, unu çox əlavə eləmişəm və çoxlu pizza olacaq. Amma yenə də hazırlayanda görürəm ki,
Yox, həmişəki kimi 3 dənə pizza hazır oldu. Həmişə eyni hazırlayıram, yəni başqa əlavə heç nə eləmirəm. Çünki gördüm ki, bir dəfə əlavə eləyəndə uşaqlar içindən bibəri, sonra zeytun yağını çıxardırlar. Göbələklə də eləyirəm arada. Göbələyi gah yeyirlər, gah da yemirlər. Görürəm ki, hər şeyi çıxardırlar və ona görə adi belə yüngülvari pizza hazırlayıram. Pendirdir, sonra sousdur və sosiska ya da ki kalbasa və salam. Başqa heç bir şey əlavə eləmirəm. Sousu həmişə özüm hazırlayıram. Bir neçə dəfə sizə göstərmişdim. Bəzi xanımlar görürəm ki, mayonez ketçupla qarışdırırlar və içinə bir dənə sarımsaq qatırlar və bu olur sous. O da pis deyil. Bir vaxtlar mən də belə eləyirdim, amma sonra keçdim özüm hazırlayırdım sousum. Burada artıq növbəti bir gündür pizza hazırladım və sizə göstərməyə unutmuşam. 3 dənə pizza qalmışdı. Onları da qoydum uşaqların qablarına ki, sabah məktəbə aparsınlar. Yəni bugünkü gündə. Burada isə səhər yeməyimizi yedik. Uşaqlar oturmuşdular, dərs yazmışdılar və əgər uşaqlarda mövzu çətindirsə, başa düşməyiblərsə, onlara kömək eləyirəm, başa salıram. Məktəbdə misal üçün başa düşməyəndə otururam, bunlara başa salıram. Bu həmən günlərdən biri idi. Uşaqlara dərsi başa salırdım. Sonra onlar getdilər istirahət eləməyə, mən isə öz işimin dalınca. Yəni həmişəki kimi bitməyən işimin dalınca. Axırı vaxtlar rəylərə mən səslə cavab verirəm və gördüm ki, mənim abunəçilərimin çox xoşuna gəlib, çox sevinirlər. Çünki deyirlər, bəzi blogerlər belə heç cavab da vermirlər, reaksiya vermirlər. Amma mən hər bir rəyin altında ya smaylik saxlayıram, ya da ki, cavab yazıram bütöv. İndi də ki, səslə yazıram. Amma sizə deyim ki, hər bir izləyiciyə mən səslə göndərə bilmirəm. Çünki onlar abunə olmayıblar. Ona görə yalnız mənim kanalıma abunə olan insanlara mən səslə cavab qaytara bilirəm. Buna görə əgər siz istəyirsiniz ki, sizin də rəyinizə səslə cavab verim, onda mütləq və mütləq kanalıma abunə olun, onda mən sizin rəyinizə belə cavab verəcəm. Tüy mətbəxdə olan tör töküntünü yığdım, rakvinanın içinə atdım və başlayıram qabları yumağa. Çox şükürlər olsun ki, bugün qablar elə də çox deyildi, ona görə bu işi də tez bitirdim. Bundan sonra keçdim növbəti işlərə, yəni keçmişəm otaqlara, orada da səliqəyə saldım. Paltarlar tökülmüşdü, uşaqlar dərsə gedəndə həmişə paltarını tez bazar atırlar, dəyişirlər və qaçırlar. Mən isə gələndə onlara səliqəyə salıram. Onlar gələndə 100 dəfə sağ ol deyirlər ki, unutmuşuq bunu səliqəyə salmağa və tez qaça-qaça getdik. Mən belə şeylərə görə uşaqları danlamıram, amma hər dəfə deyirəm ki, gedəndə mütləq öz paltarınızı qatdalayıb gedin, belə tullamayın. Nəysə, uşaqların da otaqlarını səliqəyə saldım, orada polları silmişdim, tozları aldım. Pəncərə açmışdım, biraz havalandırdım. Sadəcə olaraq sizi üçün çəkmədim. Çünki evi təmizləyəndə, bir də video çəkəndə vaxt çox aparır və ona görə mən tez yoruluram. Həm də elə olur ki, öz işimi axıra kimi qutara bilmirəm. Çünki uşaqların dalınca məktəbə getmək lazımdır. Onlar dərsdən gələndən sonra artıq həvəsim olmur təzədən otaqlara girim və öz təmizliyimi davam eləyim. Və buna görə bugün siz təmizləmişdim oranı. Amma çalışacağım növbəti vlogda birlikdə evi səliqəyə salaq. Yəni başqa otaqları da yığışdıraq. Qabları yudum bitirdim. Onları indi dəsmala sərəcəm və onlar öz xodunla quruyacaqlar. Sonra isə uşaqlar gəlib özləri şkafa yerləşdirəcəklər. Mən isə keçirəm səməniyə baxmağa. Yadınızdadır, bir vlogda sizə göstərmişdim ki, səməniyə düzəltmək istəyirik və görürəm ki, artıq buğda yavaş-yavaş cücərir və üstündən dəsmalı hələ ki götürmürük, yenə belə saxlayırıq. Bir damcı yuxarı qalxandan sonra götürəcəm və onlar belə günün altında böyüyəcəklər. Bu qədər iş görəndən sonra mətbəxə qaydanda yadıma düşdü ki, indi isə yemək hazırlamaq lazımdır. Amma o qədər yorulmuşdum. Heç nə pişirmək heç həvəsində də deyildim. Dedim, mən heç nə yemərəm, amma ailəmi yedizdirmək lazımdır. Soyuducunu, daha doğrusu buzluğunu açdım və orada hazır pilmeni görəndə elə sevinmişdim. Çünki bunları unutmuşdum. Sizlə birlikdə bunları bağlamışdıq və
bunun üstünə düzmüşdüm ki, dolandan sonra paketə dolduracağam. Amma o vaxtdan unutmuşdum, heç həmən o polkanı açmamışdım və ona görə pilmeni heç görməmişdim. Amma bugün açanda hazır pilmeni görəndə çox sevindim. Həmən dəqiqə suyu qoydum qaynamağa və pilmeni içinə atdım. Bu yeməyi həm ailəm sevinir, həm də ki mən sevinirəm, çünki hazır olanda o qədər də vaxt aparmır, atdırsan hamısını suyun içinə, o da öz-özünə hazır olur. Sonra uşaqlar gəlirlər, özləri öz qabın içinə tökürlər və yeyirlər. Polofabrikatları hazırlamağa heç xoşlamıram, çünki xeyli vaxt aparır və ona görə çox vaxtı eləmirəm. Amma arada xəmirlə nəsə pilmeni, ya düşbərə, belə şeylər hazırlayanda çalışıram biraz çox eləyim, buzluğa atım. Pilmeni demək olar ki, artıq hazırdır. Qazı söndürürəm və uşaqlar gələcəklər. İstədiyi qədər öz qabına tökəcəklər və nuş eləyəcəklər. Biz isə axşam ərinmədik, getdik baldızımgilə, o qutab hazırlayırdı. Əslində biz yeməyimizi yemişdik. Yeməyə görə yox, söhbət eləməyə görə getdik. Qəşəng birlikdə qutab hazırladıq, çayımızı içdik, söhbət elədik və qayıtdıq evə. Belə qızlarla yığıncaqları çox sevirəm, çünki belə günləri çox tez-tez yaşamırıq deyə gec-gec görüşürük, çünki hamı işləyir, hamının uşaqları məktəbə gedir və baş qarışıq olur. Həftə sonu isə istəyirsən ki, ancaq istirahət eləsən, heç bir yerə getməyəsən. Amma arada belə yığışanda adama xoş olur, oturursan, söhbətlər eləyirsən, maraqlı-maraqlı. Nəysə, oturduq, söhbətimizi elədik və evimizə qayıtdıq. Mən artıq sizinlə burada yavaş-yavaş sağollaşacağam. Ümid edirəm ki, videonun sonuna kimi baxmısınız. Yeni izləyicilərdən həmişəki kimi kanalıma dəstək olun. Abunə olun, rəy bölməsinə smailik saxlamağa və like eləməyə unutmayın. Mən isə həmişəki kimi hər birinizə can sağlığı arzulayıram. Sevdiklərinizi unutmayın. Növbəti vlogda inşallah ki, yenidən görüşərik. Hələlik.